Leysan yağışları uçquna meyilli ərazilərdə sürüşməni aktivləşdirib. Bakı Şamaxı Yevlax yolunun yamaç hissəsində torpaq sürüşməsi qeydə alınıb. Aktiv sürüşmə zolağının başlanğıc hissəsində dağın yamaç hissəsindən başlayan sürüşmə üzü yola doğru istiqamət alıb, bu cür davam edərsə yol bağlana bilər. Ərazi uçquna meyilli olduğundan yağışlı havalarda həmin yerdə hər il sürüşmə halları təkrarlanır. Yolun üst hissəsindən başlayan sürüşmə zolağı magistral yola qədər davam edir. Ərazinin gündən günə sürüşməsi magistral yolun bir hissəsinin uçması ilə nəticələnib. Hazırda yolun 106-107-ci kilometrliyində böyük yarğanlar əmələ gəlib. Yola torpaq tökülüb, özə çox. Maşınlar daşıyır, əmələ gəlmir. Demək olar ki, hardasa bir 80-100 metr məsafədədir. Torpaq sahələri hissə-hissə bir-birindən aralanaraq yola tərəf hərəkət eləməkdədir. Hal-hazırda da sürüşmə aktivdir, davam eləyir. Ümumilikdə 600 kvadrat metrdən çox ərazi sürüşməyə məruz qalıb. Ərazidən keçən yüksək gərginlikli elektrik xətlərinin bərkidildiyi dirəklərin ətrafında da sürüşmə qeydə alınıb. Yolun bağlanmaması üçün yol idarəsinin texnikası və canlı qüvvəsi əraziyə cəlb olunub. Kollektiv səfərbərliyə alınıb, bütün texnikalar buradadır. Nələ çalışacaq ki, yol bağlanmasın. Əgər elə bir hadisə baş verərsə də biz təcili tədbir görüb yolu açacağıq. Bakı-Şamaxı yolundakı təhlükəni nəzərə alan polis avtomobillərin rahat hərəkət etməsi üçün ərazidədir. Yol Bakı Yol İstismar İdarəsinin nəzarətindədir. Sevda Rəsulqızı, Rəşad Aydın, Cavanşir Seyfəddinoğlu, Şamaxı.